Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Sizlərə bu videomuzda endirimli məhsullar göstərəcəm. Hər biri yeni gəlib və sayları yetərincə var. Keyfiyyətləri də çox əladır, rəng getməyən məhsullardır. Deməli, birinci məhsulumuz 5 manata. Belə bir Van Cleef model qolbaqdır. Zəhmət olmasa videolara tam axıra qədər baxın. Bu bizim üçün çox vacibdir. Və bəyənin. Baxın 5 manata. Polad material, rəngi getmir. Sonra ikinci məhsulumuz belə bir polad material sepdir. Bu məhsulun da qiyməti 5 manatdır. Endirimdədir. Sonra belə bir sırğa modelimiz var. Cəmi 7 manata. Polad material. Super bir məhsuldur, baxın. İynə bağlanmayla. Sonra növbəti məhsulumuz Pandora qolbaq. 5 manat. Çəkmə bilərzik gedir bunlar. Baxın, bu formada kopya qızıldakı kimidir. Bağlanmağı da, yəni öz ağır modeldir. İtalyan qızıl rəng. Sonra deməli, belə bir məhsulumuz var. 4 manat. Heç bu sepi açmağa ehtiyac duymuram. Oh, büc seplərdir. Bütün bücsləri var. 4 manata cəmi. Polad material. Deməli 16 manatdır. Mən bunu sizə 14 manata deyirəm. Sırğa və sep klon. Gümüşü rəng. Rəngi getmir. Zəmanət veririk məhsula. Super bir modeldir. Sonra belə bir sırğamız var. 7 manat. Gümüşü rəng, rəngi getməyən məhsul. Qeyd edim, bu məhsullar bəzi mağazalarda 10 manat, 12 manata satılır. Bizdə mağaza yoxdur, amma yenə də biz çalışdığımız qədər endirimlə paylaşırıq malları. Amma qeyd edirəm, çatdırılma ödənişlədir. Zəhmət olmasa, yəni məsəl üçün bir də görürsünüz 5 manatlıq məhsul paylaşıram. Müştəri deyir 5 manat maldır, 3 manat çatdırılma. Yəni o kuryerin haqqıdır. Mən ona nə deyə bilərəm ki, kuryer çatdırır, pulu da o götürür. Sonra 7 manatlıq belə bir fərqli modeldə sırğamız var. Super bir məhsuldur. Qızılı ilə gümüşün işlənməsi, gümüşü qaşlar, bağlanma iynə formalı. Qulaqda görünüşü çox əladır. Sonra 5 manata belə bir Van Cleef modeldir. Qızılı və qaranın işlənməsi ilə. İtalyan qızılı rəng. Super bir modeldir. Qeyd edim, bunun dəsti də var istəsəz 13 manata. Və sonuncu məhsulumuz sizlərə bir dənə məhsul təqdim edirəm. Mirvarili sırğa. 7 manat. Çox gözəl maldır. Buradan çıxsa inşallah göstərəcəm. Həqiqətən super bir modeldir. Bu qədər hörmətli müştərilərimiz, videonun sonuna gəldik. İnşallah ki, bəyənib paylaşarsınız. Ətrafdakı olan dostlarınız, tanışlarınız hamısı görər. Hər birinizə öncədən təşəkkür.